Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyiciləri. Bu yeni çəkib təqdim edəcəyimiz həyət evimiz Xırdalan şəhərində Humanitar Kollecinə yaxın, 3 nömrəli məktəbə də yaxındır. Gördüyünüz kimi həyət evimizin çəkilişində mətbəxlə başlamışıq. Döşəməsi mərmər, qranit və istipoldur. Həyət evimiz tam ümumi sahəsi 80 kvadratdır. Bura əvvələ həyəti olub, artırılıb, mətbəxə salınıb. Mebel yeni divarları mərmər kafeldir. Əşyalı satılır, yalnız soyuducu və xaladelnik götürülə, pataryan götürüləcək, dəyərli izləyicilərimiz. Bura oldu koridoru, bura oldu qonaq otaqsı, dörd bir tərəfi qoşa daşdır. Dəyərli izləyicilərimiz, çox gözəl vəliyyətli 119 və 199 nömrə marşrut dayanacaqlarına yaxındır. Qonşu evlərdən pəncərələri aralıdır. Qoşa daşlığını görürsünüz, dəyərli izləyicilər. Qoşa daşlı pəncərələri dəmir barmaqla bağlıdır. Qiymət son olaraq 51 min manatdır. Sənəd bələdiyyə qiymətləndirmə, sayğaclar hamısı asan xidmətdə, asan kommunal şöbəsində yeni sahibinin adı keçəcək. Burada oldu uşaq otaqsı. Çox normal ölçüdür. Ümumi sahə 80 kvadratdır. Gördüyünüz kimi belə bir həyət evidir. Həm şəxsi yaşayış üçün, həm alıb kirayə vermək üçün 350 manat. Bugünkü gündə bazar qiyməti kirayəsidir. Dəyərli izləyicilərimiz, ən aşağı qiymət 350 manatla. Qiymət son olaraq 51 min manat. Qiymətə görə narahat etməyin. Bu günlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.